Minamoto'nun balmasına düşmüşəm. Döyüşçü olmuşam. Hamsının leşini koymuşam mən o elmənimə. İndi bugün də mənə baxan yoxdur. Kanalımıza Şabran rayon sakini Qarabağ qazisi Həsrət Mustafayev müraciət edərək deyir ki, onun evinin yaxınlığından dəmir yolu xətti keçir və aparılan işlər zamanı onun evi qəzalı vəziyyətə düşüb və evdə iri çatlar əmələ gəlib. Məsələ ilə bağlı Golin şirkətinə müraciət edib və onlar problemin aradan qaldırılacağını desələr də sonradan vədlərə əməl edilməyib. Vətəndaş məsələ ilə bağlı icra hakimiyyətinə də müraciət etsə də heç bir nəticəsi olmayıb və onun evi təmir edilməyib. Qazimiz üzünü aidiyyatı qurumlara tutaraq yardım edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Mən Mustafayev Həsrət, Əli Hüseyn oğlu, Şabran sakiniyəm. Stansa, dəmir yol stansa ətrafında, ərazisində qalam. Mənim evimin qabağından Xəlil Əhmədov küçəsidir ünvanım. Mənim evimin qabağından xət düşür dəmir yola. Ağır bir texnika gətirib salıblar ora. Trambok eləyən zamanda mənim duvarlarım partlayıb, dağılıb, tökülüb. Və mən onları göstərirəm sizə. Düz binədən tutmuş. Düz pataloka kimi partlaya-partlaya gedib. Mən Golin şirkətinə müraciət elədim. Yəni ki, gəldilər, baxdılar, dedilər, biz onu təmin eləyərik. Ondan sonra şirkətə gedəndən sonra boyun almadılar, dedilər, bizlik deyir. Mən dedim, cana prezidentimizə şikayət eləyəcəm, Ali Başkomanda. Ola onu, yəni ki, dedilər, get hara şikayət eləsin elə. İcra hakimiyyətinə getdim, o da baxmadı. Qalmışam hələ belə, özüm də birinci müharibə döyüşçüsü olmuşam. Sol budumla yaralanmışam. Sol budumla. Qabırğa sistemdən ki, minəmətun balınasına düşmüşəm. Mənə baxan yoxdur. Bu mən duvarımdır. Göstərdim sizə. Bu sonra pəncərə altıdır. Pəncərə altı da partlayıb. Düz aşağıya kimi, biniyə kimi. Biniyə kimi gedib. Yəni ki, buyurun. Biniyə kimi. Partlayıb. Mənim düz pəncərəm altı bir gün sabah bu je gedəcək budur var. Döyüşçü olmuşam. Silahım snayper olun mənim. Bir dənə erməni keçməyib mənim əlim altından. Hamısının leşini qoymuşam mən o erməninə. İndi bu gündə mənə baxan yoxdur.